olan Əhməd Bəyli Füzuli Şuşa avtomobil yoldur. Dedim ki, avtomobil yolu birinci texniki dərəcə uyğun olaraq inşa olunur. Ümumi uzunluğu 86 km təşkil edir. Yolun ilk 48 km hissəsi 6 hərəkət zolaqlı, 48-86 km hissəsi isə 4 hərəkət zolaqlı olması nəzərdə tutulur. Dedim ki, burada yolun uzunluğu Zəfər yoluna nisbətən daha qısa, yəni 86 km olması ondan görədir ki, çünki bu yol üzərində körpülərin, viyadukların və tunellərin inşası nəzərdə tutulur.